Siyacan rayon polis şöbəsində əməkdaşlarının keçirdikləri uğurlu əməliyyat tədbirləri nəticəsində kultivasiya yolu ilə yetişdirilmiş çətənək yolları aşkar edilərək götürülüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Qubariya Genel Qrupundan verilən məlumatı görə Siyacan rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Qara Siyacan kənd sakini Müşfiq Abdullayevə məxsus evin həyətyanı sahəsində xüsusi aqrotexniki qaydada qulluq edilmiş narkotik xassəli çətənə bitkiləri aşkarlanaraq götürülüb. Hal şahidlərinin iştirakı ilə həyətyanı sahəyə baxış zamanı oradan hündürlüyü 10-50 cm olan 14 ədəd çətənək yolu aşkar olunub. Götürülmüş maddi sübutlar bioloji ekspertizaya təqdim edilib. Dindirilmə zamanı saxlanılan şəxs çətənək yollarını şəxsi istifadəsi üçün əkdiyini bildirib. Faktla bağlı Siyacan rayon polis şöbəsində araşdırma aparılır. Emin Kərimov, Cabir Məmmədov, Səs TV, Siyacan.